Alo. Alo. Seymour. Sen de sevgi kimi güzelsen. Güzel. Hayatım ben mətbəxdəyəm. Bu jesti nəyə borcluyuq belə? Yaşnəyəm. Başa düşmədim. İndi mənim xalqın kişilərində nəyə məşq idi ki? İndi mən ürəyim istəyən kimi arvadıma yemək pişirə bilməyəcəm. Pişirərsən. Onsuz da mənə həmişə maraqlı gəlmişdi ki, mən olmasam yeməyi necə pişirərsən? Gələndə görəcəm necə pişirərsən. Yo, narahat olma. Hər şey qaydasındadır, hər şey yaxşıdır. Hər şeyi almışam, dediyin kimi hər şey eləmişəm. Amma balaca bir problemimiz var. Nədə o problem? Mən yeməyi necə pişirəcəm? Dedim də mən sizə heç nə eləyə bilmədim. Yaxşı da həyatım, elə deyirsən ki, elə bir ki, mən burada atom zat parçalayacağım. Altı üstü bir dənə yemək pişirəcəm də. Yaxşı. Deyirəm, yadımda saxla. Hə, yaxşı. Deməli, birinci əti soyuducudan çıxart. Aha. Soğanı incə doğra. Sonra? Tavanı isinməyə qoy, sonra yağ at. Sonra qazanda qaynamağa su qoy. Birinci soğanı pişir. Aha. Makaron da qaynayan suya at, o da pişsin. Gördün ki, soğan qızarır, əti qoy bişməyə. Hə, bir də qırmızı şamları qoyarsan masaya. Qırmızı şamlar. Hə də, rəfə qoymuşam. Hə, buradadır. Sən ümumiyyətlə şərab almısan? Almışam özdən sevdiyindən. Yaxşı. Yaxşı həyatım, sən narahat olma, hər şey qaydasındadır. Özüm yeməyi pişirəcəm, hər şeyi hazırlayacağım. Səni də gözləyəcəm. Yaxşı, gələcəm. Çox sağ ol. Oldu. Görüşərik. Qorxma. Qorxdum. Necəsən? Yaxşıyam, sən necəsən? Allah. Əla ol. Necə keçdi günün? Belə də yoruldum, çox yoruldum. Yorğunum. Necə? Heç də deyirəm ki, yəni günün necə keçdi də? Yaxşı keçdi, amma çox yoruldum. Bir də fikirləşdim ki, sənin hazırladığın yeməyi yeyəcəm, yorğunluğum keçəcək. Ondan biraz çox əmin olma, amma zəhmət eləyirəm ki. O qədər pisdir. Yox, pis deyil məncə, amma bilmirəm, bax da. Nə qəşəng hazırlamısan. Sən məni bu qədər çox sevirsən bəyəm? Hə, indi o biraz müzakirəyə açıq mövzudur. Bu barədəsini düşünüb. Zarafat edirəm. Gəl. Bu sənin üçün elə nədir ki? Buyurun. Görək dadlıdır. Minnətin olsun. Tez ol biraz. Bir dəqiqə gözlədi. Söz. Buyurun. Qəşəng qız. Çox sağ ol. Buyur.
Hayatım. Şamlarımı yandıracağım. Bir dəqiqə. Hemen. İndi məncə tam hazırdır. Dadına baxmayırsan? Baxıram. Əlvin duzu pis deyil ha. Nə bilmişdim. Belə ləzzətli yemək hazırlamağınızın sirri nədir Seymur bəy? Sirri orasındadır ki, mən bu yeməyə öz sevgimi qatmışam. Yəni deyirsiniz ki, mən olmasaydım yemək dadda alınmayacaqdı. Yo. Olacaq. Yox. Dadlı olmuş. Bu yemək ona görə belə dadlıdır ki, mən bu yeməyə özümə olan sevgimlə qatmışam. Başa düşürsən? Artistsən, valla artist. Bugün sənə görə məni danladılar. Necə yəni? Kimdən anladın? Həkim. Deyir ki, müalicəyə vaxtında aparmırsan. Həyatım, sən Sən mənə qulaq asmalıydın. mənə qulaq as. Mənim heç nəyim yoxdur. Yəni, indi həkimə çox bilirsən. Nə demə, biliyim azdır. Yaxşı, tək ki, sən deyən olsun. Amma xəstələnəndə görəcəm səni. Seymur. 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 Mən özüm təmizləyəcəm buraları. Narahat olmadı, yerdə eləyərik. Biraz havaya çıxaq daha. Çıxaq. Var. Bunlar gəl. Deyirəm, bugün nə gözəl keçir, hə? Nədir o bu günü belə gözəl eləyən? Yaraşıqlı bir oğlan mənim üçün belə gözəl bir süfrə hazırlayıb. Bundan o tərəfi nə ola bilər? Görəsən, hekayəmiz xoşbəxt sonluqla bitəcək, Seymur bəy. Bitməyəcək. Neyse, gel biz keçi oturaq. Keçək. Keçi oturaq. Gör nə deyirəm. Bugünü yenə qeyd eləyək. Yaxşı? Eləyərik həyat. Yox, sən yalan danışırsan. Yadında qalan deyil. Niyə mi qalmır? Yox da, sən mənim üçün bugünü qeyd eləyən deyilsən. Eləyirəm. Boğazında düğümlenen hıçkırık olayım. Unutma beni, unutama beni. Gözünden damlayamayan gözyaşın olayım. Sən də sevgi kimi gözəlsən. Gözəl. Unutama beni. Elə sevgi kimi də. Qəddarsan həm də. Unutma beni, unutama beni. Gözünden Seymur, nə yemək pişirmək? Seymur, alo, alo. Nəysə, sonra danışarıq.
gözünden damlayamayan gözyaşı